Salam, xoş gördük yenə mövcud nəsihətdə. Deməli bir maraqlı məlumat var. Suyun qiymətinin bahalaşması ilə bağlı söhbət nədən gedir? Azərbaycanda su istehlakçıları üçün yeni qiymətlər elan olunacaq. Məlumatı Günün Səsi info yayıb. Belə bildirir ki, özəl məlumata görə Tarif Şurası yeni qərarı ilə suyun qiymətini bahalaşdıracaq. Bundan başqa su təminatı da qaz təminatı kimi limitlə müəyyən olunacaq. Bu artımı Tarif Şurası ölkəmizin su təsərrüfatında rentabelliyin təmin edilməsi ilə əsaslandırılacaq. Yəni bu cür informasiya. Eyni zamanda deyirlər ki, Tarif Şurasının gündəliyində olan yeni təklifə görə 10 kuba qədər suyun qiyməti 1 manat 20 qəpik, 10-20 kub arası suyun qiyməti 1 manat 60 qəpik, 20 kubdan yuxarı isə 2 manat olacağı nəzərdə tutulur. Qeyd edim ki, bu rəsmi məlumat deyil, Günün Səsi info özəl mənbəsinə istinadən belə bir məlumat yayıb. Kanala abunə olmağı unutmayın. Hələlik.